Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Maliyyə Nazirliyi Azərbaycanın ötən il aldığı və qaytardığı borcun miqdarını açıqlayıb. Nazirlikdən verilən məlumata görə 2022-ci ildə Azərbaycanın dövlət büdcəsi 55,3% cari xərclər, 39,1% əsaslı xərclər, 5,6% isə dövlət borcuna və öhdəliklərinə xidmətlə bağlı xərclər olub. 2021-ci ilə müqayisədə müvafiq olaraq 6,9% çox, 41,1% çox və 18,6% azdır. 2022-ci ildə Azərbaycanda daxili və xarici borçlanma isə 976,3 milyon manat təşkil edib. Bu, 2021-ci ilə müqayisədə 75,1% çoxdur. Borçlanma dövlət büdcəsinin kəsirinin bir hissəsini aradan qaldırmaq məqsədi daşıyıb. İmumi məbləğ 1,402,8 milyon manat olmuş kəsir həm də imzalanmış layihələr üzrə xarici dən cəlb edilən kreditlər, dövlət əmlakının özəlləşdirilməsindən daxil olan vəsait dövlət büdcəsinin vahid xəzinə hesabının qalığı hesabına maliyyələşdirilib. Daxili İşlər Naziri Vilayət Eyvazov Respublika Daxili İşlər Orqanlarının 2022-ci ildəki fəaliyyətin nəticələri və qarşıda duran vəzifələrə həsr olmuş kollegiya iclası keçirib. İclasda verilən məlumata görə, ötən il həyata keçirilmiş əməliyyat tədbirləri ilə Azərbaycanda 251 kriminal qrup zərərsizləşdirilib. Odlu silah saxlayan və daşıyan 202 şəxs cinayət məsuliyyətinə cəlb olunub, axtarışda olan 557 təqsirləndirilən şəxs isə tutulub. Bugün eyni zamanda Azərbaycan Respublikası Hərbi Prokurorluğunda da kollegiya iclası keçirilib. İclasda çıxış edən Baş Prokuroru Mavini, Hərbi Prokuror Ədliyyə General-Leytinatı Xanlar Vəliyev hesabat məruzəsi ilə çıxış edib. O deyib ki, 2022-ci ildə qeydə alınmış qəsdən sağlamlığa ağır zərər vurma cinayətləri 83,3% silahla və ətrafdakılar üçün yüksək təhlükə törədən əşyalarla davranış qaydalarını pozma cinayətləri 73,7% odlu silahı, döyüş sursatını, partlayıcı maddələri və qurğuları talama və ya hədə qorxu ilə tələb etmə cinayətləri 62,1%, mülkiyyət əleyhinə cinayətlər 28,9%, huliqanlıq cinayətləri 25%, maşınları idarə etmə və istismar qaydalarını pozma cinayətləri 23,3%, rüşvət alma və rüşvət vermə cinayətləri 19,9%, qulluğa səhlənkar yanaşma cinayətləri 7,7% və özünü öldürmə hadisələri 33,3% azalıb. Yanvarın 23-də Avropa Şurası Parlament Assambleyasının qış sessiyası start götürür. Sessiya yanvarın 26-sına kimi davam edəcək. Aşbanın qış sessiyasının gündəliyinə isə Rusiyanın təcavüz cinayəti üzrə, xüsusi tribunal, Ukraynada sülh formulu, Avropa Şurasının rolu, jurnalistlər, iddiaçılar və insan hüquqları müdafiəçilərinə qarşı siyasi təqib, çirkli pulların yuyulmasına qarşı təqiblərin tətbiqi və qarşısının alınması, terrorizmin maliyyələşdirilməsi qaydaları, transmilli repressiya vasitəsi kimi mövzular müzakirə olunacaq. Eyni zamanda Azərbaycanda siyasi məhbuslar məsələsi də müzakirə olunmağı nəzərdə tutulur. Yanvarın 26-sında isə minalardan təmizlənmə, sülhə və davamlılığa doğru yol açmaq məsələsinin müzakirəsi gözlənilir. Mövzu ilə bağlı Azərbaycanda Milli Məclisin nümayəndə heyətinin sədri Səməd Seydov, Mina Təmizlənmə Agentliyinin idarə heyətinin sədr müavini Samir Poladov işğaldan azad edilmiş ərazilərin bərpa və yenidən qurulması üzrə əlaqələndirmə qərargahının idarələr arası mərkəzinin nümayəndə Sultan Hacıyev çıxış edəcək. Ötən gün Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin əməkdaşı iş başında dünyasını dəyişib. 1958-ci il təvəllüdlü Kərimli Aydın Yusifoğlu avtovağzal metro stansiyasının 98-ci piketindəki təsərrüfat qatarını idarə edən zaman qəflətən halı pisləşərək ölüb. Faktla bağlı Binəqədi rayon prokurorluğunda araşdırma aparılır. Metropolitendən verilən məlumata görə maşinist köməkçisinin dispetçerə məlumat əsasında əraziyə təcili tibbi yardım dəvət edilib və aidiyyəti strukturlarının
Dilara və maşinistin ailəsinə məlumat verilib. Metropolitenin gecə iş rejimi ilə bağlı hər hansı problem yaşanmayıb və hazırda da məsələ ilə bağlı aidiyyət strukturlar müvafiq iş aparır. Estonya Rusiya səfirini ölkədən çıxarır məlumatı Estonya Xarici İşlər Nazirliyi Twitter hesabında paylaşıb. Hesabda paylaşılan məlumatda deyilir ki, Estonya Rusiyanın diplomatik mövcudluğunun müvəqqəti işlər vəkili səviyyəsini endirmək barədə bugünkü qərarını nəzərə alaraq oxşar addım atacaq. Estonya Rusiya ilə münasibətlərdə portret prinsipinin tərəfdarıdır. Bu deməkdir ki, Rusiya səfiri Moskvadakı Estonya səfiri ilə eyni vaxtda ölkədən ayrılacaq. Xatırladaq ki, Rusiya Xarici İşlər Nazirliyi Estonya səfirinə fevralın 7-sinədək ölkəni tərk etmək barədə nota verib. Ermənistanın ombudsmanı Kristini Qriqoryan istifa verib. O, istifa ərizəsi ilə Milli Assambleyaya müraciət edib. Ermənistan kivinin verdiyi məlumata görə, o, başqa işə keçməsi ilə əlaqədar istifa ərizəsi yazıb. Məlumatlara görə, bundan sonra Qriqoryan Ermənistanın Ali Məhkəmə Şurasında çalışacaq. Və sonda yanvarın 24-nə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq. Əsasən yağmursuz keçəcək, gecə və səhər bəzi yerlərdə duman olacaq, şimal-şərq küləyi əsəcək. Havanın temperaturu Bakıda və yarımadada 1-4, gündüz 8-11 dərəcə isti olacaq, atmosfer təzyiqi 776 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək, bəzi yerlərdə arabir duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 8-12 dərəcə isti, dağlarda gecə 5-10, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.